İspanyada dağıntılar altında qədim seyf tapılıb. Roma evləri deyilən ərazidə arxeoloji tədqiqatlar zamanı Roma imperiyası dövrünə aid çox qədim bir seyf tapılıb. Böyük ağacdan hazırlanan, üzəri bürünc və digər metallarla örtülən seyfin 4-cü əsrə aid olduğu təxmin edilir. Yanğın baş vermiş, dəbdəbəli bir evin otağından tapılan seyfin çöldən və içərdən qutunu əhatə edən bürünc detalları və digər bəzək əşyaları olduğu kimi qorunub, saxlanılıb, taxtadan olsun amma yanmasın, təsəvvür edirsən. Seyf nümayişi üçün İspanyanın Mədəni İrs İnstitutuna təhvil verilib, içində nə var idi, hələ ki açıqlanır. Yəqin ki, bu yaxınlarda elə bununla bağlı da məlumat paylaşılacaq. Əsas odur ki, seyf tapılıb.